Yaponiya ilə Azərbaycan arasında yaşıl enerji, kənd təsərrüfatı və logistika sahəsində münasibətləri inkişaf etdirmək istəyirik. Eyni zamanda azad olunmuş ərazilərdə və Naxçıvanda da Yaponiya şirkətlərinin müxtəlif layihələrdə iştirakını gözləyirik. Bunu Bakıda keçirilən Yapon mədəniyyəti və Şişimai ənənəvi Yapon şir rəqsi konsertindən sonra jurnalistlərə açıqlamasında Yaponiyanın ölkəmizdəki səfiri Junichi Wada deyib. O qeyd edib ki, iki ölkə arasında təkcə iqtisadi, siyasi sahələrdə deyil, mədəniyyət istiqamətində də mübadilə lər olduqca vacibdir. Bugünkü tədbirdə Yaponiyadan olan xüsusi sənətkar Şişimai, yəni ənənəvi Yapon şir rəqsini ifa etdi. Bu rəqs Yaponiyada çox yayılıb və xoşbəxtliyi çağırmaq naminə ifa olunur. Çox arzu edirəm ki, bugün burada ifa olunan bu rəqs Azərbaycanın xoşbəxtliyi üçün olsun. Bu cür tədbirlərin Yaponiya ilə Azərbaycan arasında mədəni mübadilələrin inkişaf etdirilməsi yolu ilə iki ölkə arasında münasibətləri inkişafına da vəsilə olacağına inanıram.